Salam, hörmətli tamaşaçılarımız, əziz çare sevərlər, çare efirdədir, hər vaxtınız xeyir olsun. Telefonlarımız açıqdır, həmişəki kimi və bugün qonağımız Füzuli Hüseynovdur, hələ ikinci həkimimiz gəlib çıxmayıb, yəqin ki, birazdan o da gəlib çıxacaq, amma o ki qaldı baş sponsorumuz olan Fitanad limonadlarına. Xatırladıram ki, Fitanad limonadları 100% təbiidir və ağız dadı olaraq bütün marketlərdə var. Elə bayram ərəfəsində məsləhət görürəm ki, Fitanad limonadlarından alasız. Həm uşaqları sevindirəsiz, həm özünüzcəsiz. Belə ki, çeşidinə görə çox müxtəlifdir. Fitanad limonadları təbiidir, 100% təbiidir. Belə ki, tərkibində heç bir əlavə qatqı yoxdur. Ondan başqa xatırladıram ki, məsələn, burada bir neçə Fitanad limonadlarının içində elələri var ki, hətta onun tərkibində vitamincə zəngin olur. Məsələn, itburnu meyvəsi ilə zəngin olan 90 qrama qədər tərkibində itburnu şirəsi var. İtburnu Fitanadının. Ona görə də elə çalışın süfrənizin bəzəyi olsun. Biz də veriliş boyu ağız dadı olaraq Fitanaddan istifadə edirik. Və digər Herbaflora şirkətinin məhsulları haqqında danışmaq istəyirəm. Bu məhsullardan tamamilə yenisi, elə vitaminlərdən danışman şəfa vitaminidir. Şəfa vitamini demək olar ki, mən bunu bura qoyum ki, göstərsinlər. Şəfa vitamini demək olar ki, tərkibcə çox zəngindir. Məsələn, tərkibini saysam sizə aydın olar. Demək, sütül qozun şirəsi, qaraqatın, qara qaraqatın şirəsi, böyürtükanın şirəsi, biyan kökünün şirəsi, dazı otu, hələ bir neçə komponent də var ki, bunların hamısı vitamincə zəngin, mikroelementlərlə zəngin, həmçinin orqanizmi cavanlaşdıran, saflaşdıran, həmçinin ən güclü antioksidantlar bunların tərkibindədir. Ona görə uşaqlara məsləhət görülür. Xüsusən də məktəbli uşaqlarda, hər hansı bir vitamin çatışmazlığında, vitaminozlarda bu çox gözəl, bundan başqa böyüklər üçün də çox gözəldir. Göz görmə qabiliyyətini yüksəldə bilir, həmçinin saç tökülməsində filan da təsəvvür edin ki, yenə deyirəm, tərkibində olan dazotu sedativ təsir göstərə bilər, müxtəlif böyrək və digər xəstəliklərin çatışmazlığında istifadə olunan dazotu demək olar ki, bunun tərkibində var. Biyan kökü isə bilirsiniz ki, təbii hormondur və şəfa vitamini haqqında nə qədər danışsam da qutarmaq olmaz, amma buna baxmayaraq demək olar ki, daha yaxşısını Füzuli müəllim bilir, ona görə də birazdan əgər lazım olsa, məlumat vermək lazım olsa, yenə də əlavə məlumatlar verə bilərik. Bundan başqa, xatırladıram ki, fitaton xınaları 1, 2, 3, 4. 4 xına ona görə 4-dür ki, birinci xına rəngsiz, ikinci xına demək bir qədər rəngli, həmçinin sarı rəngdə almaq olur. Üçüncü xına şabaldır, dördüncü isə qara xınadır. Hər 4 xına eyni müalicə vasitəsi kimi istifadə oluna bilər. Yəni, sivariyada, saç tökülməsində, dəri ləkələrində, ayaqlarda, əllərdə olan göbələklərdə, xüsusən də elə vəziyyətlərdə fitaton birdən istifadə eləmək lazımdır ki, rəngsiz fitaton birdir. Bundan başqa tialakton, ana südü çatışmazlığında ən gözəl müalicə vasitələrindən biri də tialaktondur. Tialakton tərkibcə çox həmişə dediyimiz demək, məsələn, həmişə deyirdi ki, şüt, cirə, raziyana, bunları götürürsünüz, tutaq ki, gicitkən əlavə edirsiniz. Elə bunu Herbaflora şirkəti nəzərə alaraq bu tərkibi çox gözəl çay şəklinə salıb, yəni analar bundan gündə bir neçə dəfə istifadə eləsələr, nəticə almaq mümkündür. Və nəhayət, xatırladıram ki, Herbaflora şirkətinin artıq jurnalının mart buraxılışı da satışa çıxarılıb, köşklərdə var, poçtamplarda var, ala bilərsiniz. Belə ki, əgər probleminiz jurnalı əldə etmək məsələsindən bir çətinlik yaransa, o zaman 012-437-28-10 nömrəsinə zəng vura bilərsiniz. Və bir də xatırladıram ki, Enuant. Bax, bu Enuant cavanlıq eliksiridir. Enuant cavanlıq eliksiridir və bu Enuant Azərbaycana yalnız bir distribütör tərəfindən gətirilir və heç bir mağazada, aptekdə və s. köşklərdə yoxdur. Tərkibcə, qara üzümün toxumlarından alınan ekstraktdır, cövhərdir. Antioksidant olaraq çox güclüdür. Telefonları xatırladıram 050-221-94-43, 055-233-20-00 və 012-511-84-21. Bundan başqa, Enuantı siz fitaklublardan da əldə edə bilərsiniz. İndi birazdan mən fitaklubların da nömrəsini xatırladıram. Amma təsəvvür edin ki, Enuant işimik xəstəliklərdə, onkoloji xəstəliklərdə önləyici kimi, uşaqlarda, avitaminozlarda, böyüklərdə stres
yorğunluq və s. kimi xəstəliklərdə, qan dövranı pozğunluqlarında, həmçinin bir çox məhsullar hamiləlik dövründə qadağan olduğu halda fitonat əksinə göstərişdir. Yəni, qan dövranını yaxşılaşdırır, qan çatışmazlığın... özür istəyirəm, enoantı deyirdim. Yəni, bu enoant məhsulu hal-hazırda fitoklublarda da var və enoantı əldə eləmək istəyirsinizsə, o zaman 012-561-8501, 012-492-2346 və 012-492-2953 nömrələrinizdən qura bilərsiniz. Bir daha hatırladıram, 012-561-8501, siz ekranlarda da görürsünüz, 012-492-2346 və 012-492-2953 isə Bənövşə Yaşıl Aptekinin nömrəsidir ki, fitoklubların biri də onun nəzdindədir. Odur ki, məsləhət görürəm, elə bax bu saydığım məhsulları əldə edəsiniz, sağlamlığınızın keşiyində durasınız, belə ki, xəstələnmədən sağlamlığın qarşısını, sağlamlığı qorumaq lazımdır. Sağlamlıq əldə gedəndən sonra isə bir dəli, bir quyuya daş saldı, 150 ağıllı yığışdı və heç bir nəticə ala bilmədi. Odur ki, yaxşı olardı ki, elə nəticə almaq üçün qabaqcadan önləyin, həm şəfa vitaminindən, həm enoantdan istifadə edin və həmçinin də digər herbaflora şirkətinin məhsullarından istifadə edərək sağlam olun. Mən sizə sözü verirəm Füzuli müəllimə. Füzuli müəllim, burada bir neçə SMS-imiz var. Xatırladıram ki, 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Zəng vurun və yaxud da ki, zəng vura bilməsizsə, şübhəsiz ki, düşmək bir az çətin olur, çox zənglər olur. 69-74-də SMS-lər vasitəsilə suallarınızı ünvanlayın. Mən bir neçə SMS-i oxuyayım. Məsələn, bunlardan birinci yazır ki, salam, Şirət müəllim, 27 yaşım var, səhərlər ağzımda qatlaşma və pis qoxu olur. Gün ərzində isə yeməkdən 10 dəqiqə sonra qoxu yenə olur və xahiş edirəm ki, mənə bir məsləhət verirsiniz. Ayka yazıb bunu. Ayka, şübhəsiz ki, bir məsləhət verəcəyi sizə. Və yaxud da digər bir SMS də yenə də bax, bununla bağlıdır ki, deyir ki, uşağın ağzından qoxu gəlir. Mən istəyərdim ki, Füzuli müəllim, bundan çox bağlı danışmışıq, amma yenə də bir balaca görünür, ehtiyac var. Buyuruz. Sağ olun. Mən sizin o bayaqçı vitaminlər haqqında çıxışıda biz əlavə edə bilərəm. Buyuruz. Deməli, bu şəfa vitamininin biz istehsalı nədən zərurət əmələ gəldi? Biz təbiət, belə deyək, dünya təbiətini biraz araşdıranda bizə məlum olur ki, ən gözəl meyvələr və ən gözəl bitkilər Qafqaz ərazisindədir. Və insanların da ən uzun ömürlü olması, Qafqaz ərazisindəki insanların ən uzun ömürlü olması bu bitkilərin, meyvələrin tərkibində sağlam, insana xeyirli olan probiotiklərin miqdarının çoxluğu ilə əlaqədərdir. Və əgər bu neymət, belə deyək ki, Allah Tala bu neyməti bizə veribsə və biz nəyə görə bundan istifadə eləməyək? Yəni, ən azından Peyğəmbərimiz sallallahu əleyhi və səlləm belə bir hədisi var ki, insan öz əhatəsində olan bitki və meyvələrlə qidalansa yaxşı olar. Yəni, bunun sağlamlığı üçün bu ən yaxşı vasitələrdən biridir. Və biz də bunu nəzərə aldıq. Profesor Yusif Kərimov var və biz bu fikirlərimizi ona çatdırdıq və o da çox gözəl bir tərkib hazırladı və biz onu həyata keçirdik, şəfa vitamini hazır oldu. İnşallah bu gündə Yusuf müəllim gəlir, nümayəndə göndərər, özü gələr düzdür, həm də kafedra müdürüdür, biraz işləri də çoxdur. Amma deyim ki, Azərbaycandan başqa demək olar, dünyanın hər bir yerində məşhur bir adamdır. Yəni, Fransada belə, Ukraynada belə, çox belə məşhur məqalələri gedən, yəni araşdırmalar aparan, təbiətin vurğunu, Azərbaycan təbiətinin demək olar, harasında nə bitirsə bu adam onu bilir. Hətta belə deyək, belə bir... Həqiqətən də bu bizim bir neymətimiz, yəni Azərbaycan neymətidir və bir də bizim öz aparıcı mütəxəssisimiz vardı, Cəmi Məlim Xərlıq, o da rəhmətə getdi. Yəni bunlar, həqiqətən mən bunlara neymət deyərdim, başqa adlar deməzdir. Bəli, Allah bizə bir neymət olaraq, alimlər o millətin, o kütlənin, o toplumun neymətidir. Allah tərəfindən verilmiş ən gözəl neymət alimlərdir. Bəli, çox sağ olsun, çox gözəl bir tərkib hazırladı və biz bu tərkibi həyata keçirdik və bu normativ texniki sənətlərin biraz hazırlanması çox çəkdi və hazır oldu. İnşallah ki, hər bir şey hazırdır, indi artıq satış. Üzrəm, bunun satış deyəndə ki, bizdə ancaq bu fitoklublarda da yoxsa artıq bütün aptekərdə də var. Ümumiyyətlə, bizdə fikirət məhəllə, məhsul az olanda fitoklublara qoyuruq, çox olanda verin. Tədarükünü də gördük, yəni meyvə tədarükünü də gördük və demək olar ki, bütün bizim mağazalarımız, aptiklərimizin hamısında var, tapılardır. Təşəkkür. Bu üçün qaldı bizim sualımıza ağız qoxusu. Biz keçən dəfə demişdik, ağız qoxusunun çox səbəbləri var.
ağız qoxusu, əgər belə deyək ki, sürüntü iyi gəlirsə, yaxşı olar ki, adam dişlər, ümumiyyətlə ağzından qoxusu gəlirsə, dişlərini bir stomatoloquna göstərsə yaxşı olar. Çünki bəzən kariyeslər olur və bu kariyeslər görsəməyən kariyeslər də ola bilir. Yəni diş aralarında ola bilən kariyeslər olur və adam məsələn özü güzgüdə baxır, deyir ki, hə, dişlərim hamısı sağlamdır. Ancaq ki, görsəməyən kariyeslər ağız qoxusu verə bilir. Sonra qapaqlar qoyulur dişlərə, müəyyən məsələn farfor qapaqlar, titan, qızıl qapaqlar qoyulur və bəzən bu qapaqların altında da dişlərdə çürüntülər gedir və burada ağız qoxusu verə bilir. Yəni bunları bir stomatoloqa məsləhət eləsə yaxşı olar. İkinci variant diş damağının iltihabları ola bilir. Məsələn, elə vitaminlərdən danışırıq. Çox vaxtı yaz vaxtı adamlarda vitamin C çatışmazlığı baş verir və bu da müəyyən damaq iltihabı ilə nəticələnir sonunda və bu da ağız qoxusu verə bilir. Və bir də ağızdan bəzi vaxtlar nitritlərin, sulfit nitrit iyi gəlir. Yəni bu vaxtda isə mədədə turşuluq artıb deməli. Və bu turşuluq artanda turşuluğun miqdarı çoxalır və bu bizim ağzımız, belə deyək, ağzın mühiti zəif qələvi mühitdir. Bağırsaqların mühiti çox qələvi mühitdir, amma mədəmiz bizim turş mühitdir. Və bu turşu çoxalanda, insan gecə vaxtı yatanda və bu turşu ağıza qədər gəlib çıxa bilir və bu zamanı diqqət eləmək lazım ki, dilin üzərində şırımlar əmələ gəlir, yəni belə parçalar əmələ gəlir. Əgər bu varsa, yaxşı olar ki, bir yoxlatdırın. Və yaxud da dilin üzərində ərp əmələ gəlir. Bu ərp əmələ gəlirsə, bu zaman öd yollarını yoxlatdırmaq lazımdır. Əgər öddə problem varsa, demək dizin üzərində ərp əmələ gəlir. Və bir də dilin üzərində sarı ərp əmələ gələ bilir. Və bu sarı ərp əmələ gəlirsə, bu eyni zamanda bununla paralel olar, insanların içində bir narahatçılıq varsa, bir qaşıntı hissi, bir yanğı hissiyatları varsa, göbələkdən şübhələnmək lazımdır və bu zaman, məsələn, əgər xəstə çox antibiotik qəbul edibsə, belə deyək, antihistamin preparatlar qəbul edibsə, burada göbələk xəstəliyinin olma ehtimalı çox ola bilir. Yəni, bunların araşdırıb, bunların səbəbini biləndən sonra biz bunu müalicə edə bilərik. Yəni, mən bunun müalicəsini saysam, hamısının bir-bir-bir sayım. Verilişimizin bağlıca duymayacaq buna. Verilişin axırına. Yalnız ağız boşluğu üçün, əgər ağız boşluğu üçün belə problemlər varsa, büzüşdürücü iltihab əleyhinə bitkilərdən, qarışıqlardan istifadə edə bilərlər. Məsələn, gülünbahar bitkisi burada bizim çox köməyimizə çatır. Gülünbahar bitkisi, boymadaran bitkisi, çoban yastığı bitkisinin üçün qarışığından istifadə edə bilərlər. Və yaxud da bu üçünün spirtli cövhərini alıb, bir balacan ora spirtli cövhərini alandan sonra ora gliserin bir balacan əlavə edib. Yəni, gliserin burada əlavə edəndə yəni, bu prosesə ağız boşluğu, yəni anginalar qoşulubsa və bu qurumanın qarşısını almaq üçün həmin spirtli cövhərə biraz gliserini əlavə edib qarqar eləyirik, ağzımızı yaxalayırıq. Yəni, çox gözəl effektir. Yəni, bizim stomanginolumuz da bu əsasda hazırlanılmış bir şeydir. Yəni, stomanginoldan da istifadə edən zaman xəstə ağzında quruluq hiss eləmir, bir nəmlik hiss eləyir. Yəni, bu da ona görədir ki, bunun təsiri uzun müddətə qalsın və effektiv olsun. Füzul müəllim, burada yalnız bir cümləsi bunun bir qədər bir fikirə gətirdi ki, məsələn, burada deyir ki, yeməkdən sonra da 10 dəqiqə sonra qoxu yenə artır. Yəni, burada bu məsələ mədə ağzının açıq qalması məsələsi var. Bəzən olur, görürsün ki, bəzən bu genetik də ola bilir. Elə adamlar var ki, 2 metrədən ağız iyi vurur adamı. Bəli, bəli, ola bilir. Bir de bilirsiniz, deməli, ümumiyyətlə, mədə boş olanda hər 10 dəqiqədən bir güclü peristaltika verir. Yəni, bu 1-2 saat müddətinə çəkir və 1-2 saatdən sonra adam qidalanmasa, bu proses səngiyir və məsələn, oruç tutan adamlar müəyyən vaxtlarda onu hissi, aclıq hiss edir və sonra bu aclıq hissi keçir axşama qədər, yəni bu hissiyyat olmur. Və bu zaman həmin ərəfədə sfinktorlar açılır. Həmin ərəfədə açılır və xəstə, mən üzr istəyirəm, həmin xəstə deyirəm, ola bilər vətəndaşın həmin vaxtı ağzından iyi gələ bilir. Və həmişə iyi gəlirsə, deməli burada sfinktorda problem var. Həmişə iyi gəlirsə. Təşəkkür edirəm, çox sağ olun. Mən istəyirəm, bir iki telefonumuz var, onları qəbul edək. Alo. Alo. Bəli. Salam, əleyküm. Əleyküm. Doktor, mənim sizi narahat edən Mustafa ev o şeylədi. Buyurunuz, Ofeli xanım, buyurunuz, eşidirik sizi. 77 yaş. Alın. Mən bugünəcə açığını deyən, ötkisəmdə daş var. Bəli. Həkimlərin dediyinə görə böyükdür, ancaq ki, mənim ayrı bir mədə altı ilə gedən çox şikayətim yoxdur. Ancaq bu daşdandır mənim şikayətim. Mən belə dərman zat içmirəm. Ancaq məndə ağrılar olanda, mən görsən dururam, gəzirəm, geyinib, evdən də çıxıb gəzirəm, xoşlayıram gəzməyi.
onda hələ bir yenə yüngül olur. Hı. Ancaq ki, evdə mən əgər bir balaca, indi də xoreydən zatdan bir yemək yesəm eləsəm, görürəm ağrı verir mənim kürəyimə, mədaltı vəzimə. O belə xan, bir sual verim, sizə zəhmət olmasa, demək sizdə o daşın ölçüləri nə qədərdir? Bəli. Daşın ölçüsü nə qədərdir? Mənə dedi ki, yumurtanın sarısı boydanadır. Mörtuvudur. Hə, lal daş deyirlər, ona kifayət qədər böyüdür, ona görə... Digər şey dedi, belə dedi ki, xroniçiski dedi sizdə, o dedi sizə... Aydın oldu. Ancaq ki, ağrılarım olur. Oldu o Felixan. Elə ağrım olur ki, dözürəm ona mən. Təşəkkür edirəm. Oldu, zənginiz üçün təşəkkür edirəm. Çox sağ olun. Yəni, verilişimizin vaxtı müsait eləmir ki, biz çox efirdə danışaq. Biz ikinci telefonu da qəbul edək. Alo. Alo. Bəli. Salam, mələkim, əşim. Əleyküm əsəlam. Əşim, mənim sualım ondan ibarətdir ki, deməli, mənim bu onuqa sütununda ağrılar var. Bir də mədə bağırsaq sistemində ağrılar olur. Bu ağrılar olanda da vurur mənim göz üstəmdə, gözlərində qızartılar əmələ gəlir. Aha. Sonra möhkəm ağrılar verir başıma. Her şeyde... Siz heç olmasa müayinə olunmuşsunuz? Bəli. Muayinəyə getmişsiniz? Bəli, muayinə də olunmuşam. Diaqnoz nə olub? Diaqnoz? Diaqnoz olmamışam. Elə belə həkimə gelmişəm, müalicə yazır həkim. Yox, bir diaqnoz olmasa, yəni müalicəni elə belə yazmırlar ki, hər halda sizə deməlidir ki, sizdə nədir? Qastritdir, yazmadır, nədir? Hansısa... Bəli, bəli, mənim mədəmdə turşuluq var. Hə, turşuluq çoxdur. Çoxdur, turşuluq çoxdur mədəmdə. Oldu, aydın oldu, təşəkkür edirəm, çox sağ olun. Əziz tamaşaçılar, biz bu arada reklamlara ayrılırıq, reklam fasiləsi gəlib yetişdi. Bir neçə dəqiqədən sonra bir yerdə olacaq, çarədən ayrılmayın.